Allah'ın salamı üzerinize olsun. İlahi Muhammed ve Ali Muhammed selam ve selavat et. Onların fərəcini tezleştir ve düşmanlarına lanet et. Kardeşlerden biri şerh bölmesinde bu şahsın video çarxını mənə gönderip. Bu məxluq. Kardeş məndən tələb etdi ki, buna fikir bildirim. Gəlin onun nə dediyini müşahidə edək. Bu məxluq deyir ki, adın Ömərdir, səni kim sevir? Odur ki, ey cəmat, qaldırın əllərinizi qoyun görsünlər. Bu adı neçə nəfərin sevdiyini görsünlər. Qoy kişiləri görsünlər, qaldırın. Bu ad kişi adıdır? Bəli, kişi adıdır. Lakin Ömər kişidirmi? Zəhmət olmasa onun igidliyindən bir misal gətirə bilərsənmi? Ömərin müharibələrdə göstərdiyi igidliyindən yalnız bir misal. Çünki əgər kitablarını açsan, görəcəksən ki, Ömər müharibələrdə qorxaq olub. Bu sözü mən deyirəm, Allah eləməsin. Mənim bu məsələyə heç bir aidiyyətim yoxdur. Odur ki, gəl danışmazdan öncə oxu və öyrən. Müttəqi Hindinin Kənzül Ümmal fi Sunanil Əqval vəl Əfal kitabı. 5-ci cild, səhifə 209. Xeybər savaşı. Hədisin sənədi Həsəndir. Həmişə hücum edən və heç zaman fərarilik etməyən, yəni İmam Əli aleyhissaləm belə buyurur. Allah Rəsulu sallallahu aleyhi və əlih Xeybərə yola düşdü. Elə ki, Allah Rəsulu ora yetişdi, Ömərlə birgə bir neçə nəfəri onların şəhərinə və qəsrinə, yəni qalasına tərəf göndərdi. Onlar da savaşdılar. Çox keçmədi ki, Ömər və onun yoldaşları məğlub oldular. Nəticədə Ömər onları, onlar da Öməri qorxaq adlandırmağa başladılar. Beləliklə, Ömər onları, onlar da Öməri qorxaq adlandırmağa başladı. Yəni siz indi bu gözəl mənzərəni təsəvvür edin. Belə ki, Ömər yoldaşlarına siz qorxaqsız deyir. Onlar da ona, xeyr, sən qorxaqsan deyirlər. Budur əsil fərarilik. Allah Rəsulu sallallahu aleyhi və əlih bundan, yəni bu hadisədən narahat oldu və belə buyurdu. Allah Rəsulu ona görə narahat idi ki, o, yəni Ömər onları, onlar da onu qorxaq adlandırırdılar. Allah Rəsulu buyurdu, onların üzərinə elə bir nəfəri göndərəcəm ki, o Allahı və onun peyğəmbərini sevir. Allah və onun peyğəmbəri də onu sevir. Onlara qarşı savaşacaq o vaxta qədər ki, Allah onun əli ilə oranı fəth edəcəkdir. O heç zaman döyüşdən qaçmamışdır. Deməli, Ömər fəraridir, qorxaqdır. Cəmaat ayaq barmaqları üzərində dayanıb, özlərini onun buyurduğu həmin şəxs olduğunu görmək ümidi ilə boyunlarını irəli uzatdılar. Allah Rəsulu sallallahu aleyhi və əlih bir qədər gözlədikdən sonra belə buyurdu. Əli hardadır? Bəli vallahi, kərrar olan, yəni həmişə hücum edən hardadır? Rəvayətin sonuna qədər. Deməli, məlum oldu ki, onun imamı, yəni rəhbəri müharibədə fərari olub. Sənin barəsində danışdığın igidlik budur? Bu adı neçə nəfərin sevdiyini görsünlər, qoy kişiləri görsünlər, qaldırın. Nə qaldırmaq istəyirsən? Kitablarında imamın qorxaq kimi vəsf edildiyi bir halda əlini qaldırmağa necə üzün gəlir? Aa, unutdum, unutdum, üzr istəyirəm, üzr istəyirəm. Bəli, Ömər şücaətlidir. Lakin qadınlara qarşı, Zəhraya qarşı şücaətlidir, hansı ki onun evinə hücum etmişdir. Necə ki, sənin kitablarında İbn Əbu Şeybənin Əl-Müsənnəf kitabında səhih sənədlə nəql edilmişdir. Budur əsl şücaət. Zəhmət olmasa, mümkünsə biraz da olsa üzün utansın.